Sen kimsin? Sen yox, siz. Siz kimsiniz? Mən rejiməm. Yuxu rejimi. Yuxudan gözəl dərman, yuxusuzluqdan ağır xəstəlik yoxdur. Mütəxəssislər sübut ediblər ki, yuxu rejiminin pozulması ürəkdə bir sıra problemlərin ortaya çıxmasına səbəb olur. Məndə heç bir pozğunluğu yoxdur, hər şey yaxşıdır. Yaxşı deyil. Normal insanlar gün ərzində 6-8 saat arası yuxu yatmalıdırlar. Amma normal insanlar. Sən normal insan deyilsən. Sən yox, siz. Onsuz da bu həyat çox qısadır. 5 günlük həyatdır. Biz bu həyatda vaxt itiririk. Amma sən bizdən də çox vaxt itirirsən. Biz saat 10-da yuxudan duranda sən gün orta 2-də yuxudan durursan. Əslində sən özünə hörmət eləmirsən. Belə yaşayış olmur. Gecə saat 5-də yatıb, əksinə, səhər saat 5-də yatıb, gün orta saat 2-də, 3-də durmaqla sən heç nə əldə eləyə bilməzsən. Heç istəmirsən səhər saat 10-da yuxudan durub Instagramda story paylaşasan? İstəyirəm. Heç istəmirsən ki, səhər saat 9-da story paylaşıb sabahın xeyir Bakı yazasan? İstəyirəm. Onda özünə hörmət elə. Tez yat, tez dur. 9-da eləsəm olmaz. Necə? Başa düşmədim. Deyirsiniz ki, onda özünə hörmət elə. Mən də deyirəm ki, 9-da eləsəm olmaz. Nə rejiminə deyəsənin? Buradan alıb buradan verirsən. Nə rejiminə deyəsənin? Yaxşı zarafatdır. Bu arada tək mən şikayət eləmirəm. Qida da yaman şikayət eləyir. Bu burada nə eləyir? İndi insanlar ayrı-üstü yeməkləri yiyirlər. Əvvəllər ev yeməkləri, isti yeməklərlə qidalanırdılar. İndi onları pizzalarla, sendviçlərlə, hamburgerlərlə, ayaqüstü fast-foodlarla əvəz ediblər. Bu da insan sağlamlığına ən böyük ziyan vuran şeylərdən biridir. Səhərin gözü açılmamış nə olub, bu qədər öyüd nəsiyyət verirsiniz. Belə yaşayır, olmur. Özüvə hörmət elə. Belə yaşayış olmur. Gedişlə sənə adam olan deyil.